herkes kalkıp kömeleyecek. Bir insan kömeleme istemez. Zenk fırınlar olur. Sağ olsun. Ümit verirler ancak hiçbir yerine elemler. Kanalımıza müraciət edən Sabuncu rayon sakini Xədicə Nağıyeva bildirir ki, ailəsiylə birlikdə çətin vəziyyətdə yaşayır. Əlavə edir ki, pandemiya ilə əlaqədar elan olunmuş karantin rejimi nəticəsində çalışa bilmir. Vətəndaş yaşadıqları evin nəmişliyi olduğunu və övladlarının sağlam böyüməsi üçün təhlükəli şəraitdə olduğunu bildirir. Düzdür, belki de çıkın borcu deyip ki, mesela kömeyi istedim. Ben uşaklarımı kömeyi edersin, çok pis karantin diş yok, biz yok. Evde durmuşu kiraya pulla diye bilmirik. Evim psikolojilermiş diyetinde yaşayacağım, ona da razıyam. Ancak dolanabilmirem ne var. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və imkanlı şəxslərə müraciət edir. O, övladlarını dolandırmaq üçün ona yardım edilməsini xahiş edir. Prezidentimdən xahiş edirəm. Hər gözdən xahiş edirəm. Oğlumu xəstədir, gözlərində çərdiyi var. Ne olur, her şeyden ben kömeliyelim.